mevzusuna gelerek veya diğer bir maddese influx. Farmasiyada farmasi məhlulunu veya gazın quyu stvoluna, quyuya daxil olmasıdır, kısaca olarak. Bu arzu olunmaz bir haldır. Niye yor arzu olunmaz? Kısaca olarak. Təsəvvür edək ki, biz gazını homogen məhlulundan 11 bg ve haricinde 11 bg sirkulasiya olunur. Ve hidrostatikamız aşağı düştüğüne göre veya diğer daha herhangi bir sebebe göre influx quyuya daxil olur. Bu gaz olabilir veya formation fluid olabilir. Bu zaman ne baş verir? İki en büyük problem var burada. Birinci, influxın daxil olduğu zaman influxın su çekisini əksər hallarda madde su çekisinden küçüldür. Ona göre burada yerleşme baş verir. Yani siz homogen məhlulu artık müəyyən hissəsini daha küçük su çekili məhlul veya qazdan əvəz edirsiniz. İkinci problem oldu ki, sirkulasiya eləyicə bu yuxarı qalxdıqca bu qazın səgər genişlənmə baş verir və daha çox məhlul əvəz olunur. Demək ki, quyu idarə olunmaz hala gəlir. Və burada bizim problem elə ibarətdir. Dediyimiz kimi, hidrostatikanın konstantını saxlamalıyıq. Bu balansdır, bu ideyadır, bu kontrol ideyasıdır. Belə olduğu təqdirdə artıq həllər fəzada biz bunu əldə edə bilmirik. Və quyu idarə etmədən çıxır, heç cür halda bunu idarə edə bilmirik və nəticədə blowout əmələ gəlir. Kiki əvvəlcədən bir hiss edə bilərik, yəni onu artıq quyuya daxil olmamışdan qabaq müəyyən sanlar var, müəyyən işarələr var, biz onu əvvəlcədən görə bilərik. Bunlar hansılardır? Səddə qaz səviyyəsində qalxım hiss olunur. Yəni bu mütləq deyil ki, mütləq buraya kiki gələcək, amma müəyyən tədbirlər görmək var. Qaz səviyyəsində fərqlər hiss olunur. Cutting size ve miqdarında. Size'ın büyümesini demezdim daha doğrusu. Biraz farklı formaya gelmez ama büyümek gibi de giydirilmek var bunu. Ama daha çok miqdar hiss olunur. Şlamın kalkması, miqdarın kalkması nəticəsində sürtünmə qüvvələri artır. Sürtünmə artdığına görə də temperatur artır. Dediyiniz kimi, bu mütləq deyil ki, quyuda mütləq influx var. Amma bu sayınlar indikasiya eləyə bilər ki, quyuda kik var, sən əvvəlcədən tədbirlərini alasan. Tədbirin neydən ibarətdir? Tamam ki, bunlardan bir neçəsi var və bu bizi narahat edir ki, quyu kontroldan çıxa bilər. Tədbir çox sadədir, Qazmanı saxlayırıq, nasosları saxlayırıq və quyunu statik halda izləməyə başlayırıq. Əgər quyudan hər hansı bir axın yoxdursa, demək hər şey qaydasında yox, quyudan axın varsa, aşağıdan deməli, hər hansı bir təzyiq axır, hidrostatikada yüksəkdir, onu atır bayaq. Bunu qısa olaraq flow check deyirlər. Yəni flow check həmişə bizim yoxlanma nöqtəmizdir, kritik nöqtəmizdir. Kik neydən baş verə bilər? Biz baxdıq ki, kikin warning signları nədir? Amma necə baş verə bilər? Qısa olaraq biz bunu dedik, yəni əsas formula hidrostatika normalda light əzimdən üstün olmalıdır. Bunun tam əksi baş verəndə bizdə kik əmələ gəlir. Bunun tam tərsi necə baş verə bilər? Hər hansı bir qazma zamanı abnormal zonaya düşə bilərik. Hansı ki,
bunlar tənzindən daha yüksək tənziyə malikdir və hidrostatikanı keçir. O zaman kik götürəcək. İkinci halda, hər hansı bir səbəbdən hidrostatikamız azalanda. Bu səbəblər nə ola bilər? Məsələn, formation loss ola bilər. Hidrostatikanın hündürlüyü aşağı düşdüyü yerə kifayət eləmir balansda saxlamaq olayı. Digəri, borların qaldırılması və indirilməsi zamanı. Quyunun düzgün doldurulmaması, kifayət qədər doldurulmaması. Bilir ki, borular qaldırıldı, metal displacementı mütləq mayeyi ilə əvəz eləmək lazımdır. Onu əvəz eləmədiyi də səviyyə aşağı düşür. Səviyyə ilə aşağı düşən bəlkə artıq orada laritəzi hidrostatikada yuxarı olanı kik götürəcək. Bir dənə çox yayılmış forması swabbingdə. Bizim dildə desək, yəni Porsche denilən effekti. Porsche effekti. Bu da neydən ibarətdir sanıcı olaraq? Təsəvvür edin ki, sizin bir şey, quyu içə alalımız, diametri kifayət qədər böyükdür. Və casing ilə BC-nin arasında məsafə çox kiçikdir. Siz bunu sürətli şəkildə qaldırdığınız zaman mayenin yer dəyişməsinə imkan yaranmır. Avtomatik olaraq maye bura keçə bilmir və vakum əmrə gətirir. Porsche effekti və belə deyim. Və bu da bu hidrostatikanın aşağı düşməsini kimi simulyasiya edir özünə. Elə göstərir ki, təzyiq aşağı düşür. Və həmin anda kik götürmək olur.